وَاَنَّ الْمَسَاجِدَ لِلّٰهِ فَلَا تَدْعُوا مَعَ اللّٰهِ اَحَدًا بسم الله الرحمن الرحيم الحمد لله وحده والصلاة والسلام على ملا نبي بعد أما بعد السلام عليكم ورحمة الله وبركاته الحمد لله تبريك لي لي هر iki tarafı her iki tarafı yerde yakında kardeşler Allah mübarek eylesin hayırlı bereketli olsun ve elhamdülillah biz de sevindik bizim için de hoş gündü bu. Ve aile hayatı ümumiyyətlə vacib məsələlərdən biridir hansı ki onu gecikdirmək olmaz. Ona ciddi baxmamaq olmaz. Ona ciddi yanaşmaq lazımdır, tələsmək lazımdır. Və müəyyən şərtlər var hansı ki şəriət bizə qeyd edib, onlara riayət edib, Allaha təvəkküllüyüb irəliyib. Yəni ailə qurmaq lazımdır mütləq. Bu da həyatdır. Həyat onsuz da qısadır. Gərək çatdırasan. Və həmçində valideyn üçün də xoş gündür. Valideyn üçün, baba üçün xoş gündür. Və həmçində bu sevinci artırır. Necə qardaşımız da buyurdu. Bizim qəlbimiz möhtəşəm. Hansı ki, bəlkə də tarixdə baxsın, nadir belə qısa müddətdə, çətin vəziyyətdə qələbə qazanmaq olur. Allah şəhidlərimizə rəhmət eləsin. Allah yaralı əskərlərimizə şəfa versin. Allah döyüşçülərə də, Allah onlardan razı olsun, onlara kömək olsun. Və təbii ki, bizi qardaş da buyurdu, təbii ki, ölkədə bir şəxs var hansı ki, onun əzimli olmağı olmasaydı, təbii ki, bu çox şey nail ola bilməzdi, bu qələbə. Təbii ki, əsas Allahdır, lakin səbəblər var, o da bizim prezidentdir. Allah ona kömək olsun, möhtəşəm qələbədir və möhtəşəm hazırlıq. Və möhtəşəm cavablar hamısını susturdu. Və özünüz də gördünüz ki, bu hadisələrdə kafir ölkələr baxmayaraq Azərbaycana qarşı sanksiya başladılar fikirləşməyə. Hansı ki 30 ildə olan ələm Qarabağ qalsın, 20% torpaqlarımızı da işğaldır. Heç vaxt onlardan sanksiya söhbəti eşitmədik. Amma nədir, nədir? Öz torpağımızı alırıq. Onlar qalxdılar, bəlkə sanksiya tətbiqləyib. Onu göstərir ki, təbii ki, burada təbii ki, əsas bir şey səbəb var. O, incəliyib tutmaq lazımdır. O səbəb də nədir? Nə üçün belədir? Çünki biz müsəlmanıq, amma onlarsa kafir. Onlar çəkinmirlər, bunu açıq-aydın bildirirlər. Biz düzdür, biz öz tərəfimizdən istəyirik, göstərir ki, yox, biz fərq qoymaq istəmirik, belə hörmətlə yanaşırıq hər bir tərəfə. Lakin onlarda elə şey yoxdur. İstədiklərini eləyirlər, istədiklərini deyirlər, utanmırlar. Lakin onlara fikir vermək lazım deyil, əlhamdülillah, Allah subhanahu teala bizə qələbə verdi. Və bu xoş gündür, bu böyük hadisədir, qardaşlar. Yəni mən, düzü, bu böyük hadisədir bu. Bu nəinki bu qələbə indilə bağlıdır. Bu əsrlər boyu qurulmuş bir hilə idi. Bizə qarşı elhamdülillah bu dağıldı hamısı. Bizə prezidentimiz deyib, ləzzətli sözlər işlədi. Deyir, cəhənnəmə getdi. Görbəgör oldu. Düz deyir. Elhamdülillah bu hamımız üçün sevincdir, böyük sevinç. Elhamdülillah. Və həmçində bilin ki, müharibə eləmək hər kişinin işi deyil. Dəqiq vaxtında hər şey gözəl. Allah razı olsun. Və qardaşımız da burada çıxış eləyəndə də mühüm məsələləri toxundu. Tərbiyə. Ailə tərbiyəsi. Təbii ki, ən birinci insan özünü tərbiyələndirməli. Özü tərbiyəli olsa, yəni uşaqları da təhsil edəcək.
Çünkü ev en birinci məktəbdir. Ve en esas məktəbdir. Ve en təsirli məktəbdir. Ona göre Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, her insan fitri üzerinde, yani İslam üzerinde de olur. Sonra onu valideynleri, şeyse valideynlerin təsiri ne var? Sonra onu valideynleri, ya Yahudilir, ya Nesrani, ya da Məcusi. Valideynleri. Deməli, valideyn təsir edən kuvvədir. Ona göre valideyn birinci özünə baxmalıdır. Çünkü uşaq baxır, uşaq məsələn atasını oxşamaq istəyir. Hər bir uşaq, öz atasına. Ona göre özünü elə aparmalıdır ki, hətta deməsə belə özünü elə aparmalıdır, o da tərbiyədir. Və həmçinin sonra valideyn, təbii ki valideyn münasibəti də mühümdir. Yəni fikir versiniz, dinimiz o vaxtlar hansı məsələlərə toxunub, hansı məsələləri malizə eləyib, yolun göstərib, hansı məsələlərdən çəkindirib ki, bunlar sizə zərərdir, həmən şeylər də indi də 14 əsr keçib, fərqi yoxdur. Fikir versiniz, qüvvədədir, təzədir, köynəlməyib eşinə. Və qiyamətəcən şəri hökümlər hamısı təzədir, ən birisi təzə qalacaq. Elə hüküm, o ki hökümlər hər bir vaxta, hər bir yerə, hər bir şəxsə aiddir. Bu da İslamın kamilliyindəndir, qardaşlar. Fikir ver, bu məsələlər onda da malicə olunurdu, indi də. Ola bilər, bəzi şeylər dəyişib, amma bəziləri elə bilir ki, onda olub. Yox, məsələn, quz uşaqlarının bəzi ərəb qəbilələri bastırırdılar. Uzi yox idi, düzdür. Ona göre gözləyirdilər, uşaq doğulsun, görürdülər, qızdır, apa bastırırdılar, diridir, öldürürdülər. Bəzi qəbilələr, bəzi ərəb qəbilələri. Bəziləri fikirləşər ki, o nə yaxşı iş deyil, o nədir, vəhşilikdir. Öyle indi də bu davam edir, indi ondan da çoxdur. İndi ondan da çoxdur. Eşidir ki, məsələn, ateşdir ki, qızdır, hələ doğulmayıb. Deyir, yoldaşı məcburluyur ki, ged abort elə. Abort haramdır. Hələ həmən şeydir də. Sən onları ne düşünəcəksən? Sən onlar kimisən? Onlar da öz övladlarını öldürürlər. Uzi yox idi sadəcə. Gözləyirdilər doğulsun. İndi uzi var, baxır, deyir, qızdır, gedir, ged qızın qabağını al. Məhv elə onu. Öz balasın. Cəhalətdir. Ona görə dini hökümlər, yoldaşlar, həmişə qüvvədədir, həmişə təzədir. Heç də qədimi deyil. Bu da dinimizin şamil olmağı, kamil olmağına dəlalətdir. Sadəcə bizdə vacib olan nədir? Dinimizi öyrənək. Öyrənək ən birinci. Savad lazımdır. Savadsızlıq bəyənilmir. Dinimiz savadsızlıqla mübarizə aparır. Və bütün bəlalar da savadsızlığın nəticəsindədir. Ən birinci savad, hər kəs bacardığı qədər elmə diqqət eləməlidir, öyrənməlidir, soruşmalıdır, qulaq asmalıdır, oxumalıdır. Bizim cəmaat az oxuyur. Bax, məsələn, bəzi, görürsən, bax, məsələn, Rusda bir yaxşı xüsusiyyətləri var, oxuyandılar da bunlar. Diyanan kimi kitab çıxır, hamısı kitab, hamısı kitablardan danışırlar. Kim nə qədər kitab oxuyur? Metro oturur, kitab. Avtobusda dayanacaq, hamısı kitab oxuyur. Bizdə isə hamısı telefondadır metroda. TikTokda. Vaxtın belə boş keçirir. O da aparır, aparır. Birdən görsən 5 saat keçib. Heç bir nəticə almadın. Ona görə boş vaxtlar sərf çoxdur, qardaşlar. Yəni biraz papağı qoyub qabağımıza yaxşı fikirləşməliyik. Biraz özümüzə gəlməliyik, özümüzə hesaba çəkəyik. Özümüzə hesabı çəkək. Ona görə ən birinci elmdir. Elmsiz olmaz. İkinci əməldir. Əməl. Sonra ona dəvət. Təbii ki, bunlar hamısı səbrlə bərabər olmalıdır. Mütləq. Yoxsa nə dəvət səbr olmasa dəvət alınmayacaq. Dəvət alınmayacaq. Dəvət səbrə ehtiyac var. Allah subhanahu taala bu iki cavanı xoşbaq eləsin, mübarək olsun, xeyirli bərəkətli olsun, təbrik edirik.
valideynler de her iki tarafı. Allah mübarek etsin. Vesselamu aleyküm ve rahmetullahi ve berekatuhu.